Salam dostlar, bu dersimizde biz PHP'nin dəyişənlər dersini öğreneceğiz. Əvvəla kompüterde LAN serveri quraşdırdığımız kolluğa daxil olalım. Tam LAN'a daxil olalım və oradan da www kolluğuna daxil olalım. Və test adında yeni bir kolluk açalım burada. Kolluk açtıktan sonra yine test kolluğuna daxil olalım ve burada index.php adında yeni bir php faili yeni bir PHP faaliyet. Ya da ki index olmasın. Mesela test mesela da test de PHP adında yeni bir faaliyet alalım. Ve notifat programı vasıtasıyla da atalım. Və proqramı açdıqdan sonra buradan əvvəla kodlamanı UTF-8 fontunu seçəki, yəni Azərbaycan dilindəki hərfləri yazdığımızda xüsus hərfləri yəni şeyin içini yəni yaza bilək. İstəsəniz burada UTF-8 kodlamasını və yaxud UTF-8 kodlaması fontunu seçə bilər. Və seçdikdən sonra əvvəla mən burada cədvəli götürəm ki, sırası ilə öyrətmək istəyirəm. Çok güzel. Daha sonra PHP başlangıç ve bitiş etiketlerini yazalım. Evvela ne öğrendik? Dəyişənlər hakkında size kısa məlumat verin. Dəyişənlər yazılışı her zaman karşısında dollar işareti ve daha sonra ise dəyişkənimizin adı yazılır. Yani dollar işareti mesela dəyişkənimizin adı olsun avtomat. Yani dəyişkənimiz her zaman evvela dollar işareti ile başlıyor. Daha sonra ise dəyişkənimizin adı gəlir. Dəyişkənimiz demeli adlandırarken başlangıçta ilk əvvəl hərflərdən və yaxud da ki altın xətt işarəsindən istifadə edərək yaza bilərik. Ancaq yəni dəyişkənimizin adını burada rəqəmlər yaza bilmərik. Bu zaman dəyişkən sayılmayacaq. Və yaxud da ki PHP üçün xüsusi mənalara gələn xüsusi simvolları işlədə də bilmərik. Və yaxud da ki sözlər, PHP üçün xüsusi mənaya gələn sözlər ki var, onları da yenə də işlədə bilmərik. Bu zaman o səhv olacaq. Gələyin PHP-nin yəni yazılış qaydasından qısaca bəhs edeyim. Məsələn, dediyim kimi, dəyişkənimizin adı hər hansı bir mənalı mənasız bir söz ola bilər. Məsələn, götürüb də FK yaza bilərik. Və yaxud da ki, salam yaza bilərik. Fərq etməz bizə. Və yaxud da dediyim, altdan xətt işarəsini istifadə edərək PHP-ni adlandıra bilərik. Məsələn, altdan xətt nə olsun? Məsələn, meyvə olsun. Və bu altdan xətt işarəsini də yəni dəyişkənlərin istənilən yerində yəni istifadə edə bilərik. Ortasında və yaxud sonunda, yəni ortasında bildiyiniz kimi ad, soyad və yaxud da ki dolar, məsələn, ad deyə bir şey olsa onlar. Və rəqəmlərdən necə istifadə edir? Məsələn, rəqəmlərdən dəyişkən adını istifadə etmək üçün əvvəla hər hansı bir hərf gəlməlidir. Məsələn, burada yazan ədəd 1 yazdığımız zaman artıq bu rəqəmdən istifadə edə bilərik. Və yaxud da ki, ədəd altdan xətt 1 deyə də yaza bilərik. Ancaq durub da yenə dollardan sonra nida işarəsi və yaxud da digər işarələri, alfanimerik işarələri qoyduğumuz zaman artıq bu dəyişkən halından çıxacaq. Və dəyişkənimizin hər zaman daşıdığı bir
değer olur. Bu değerler farklı olabilir. Yani istənilən tipdə məlumat məlumatı daşıya bilər dəyişənlər. Bəs dəyişənlərə dəyər necə deyilir? Əvvəla dəyişənin adı və daha sonra isə bərabər diliylə dəyişənimizin daşıdığı dəyər verilir. Və dəyəri deyirik. Və dəyərimizin yəni necə yazacağıq? Əvvəl onu da deyək. Yenə də məsələn, deyək ki, avto mobil deyə bir dəyər yazdıq. Və buna bərabər deyik. Dəyərlərimizi cüt dırnaq işarəsi arasında və yaxud da ki, tək dırnaq işarətləri arasında yazdıq. Əvvəl cüt dırnaq arasında. Məsələn, avtomobil dedik və dəyərim olsun, Mercedes olsun. Və gördüyünüz gibi burada değerimizi yazdık. Beraber diliyle değişkenimize değeri verildi. Burada da değerimiz Mercedes oldu. Veya hatta ki yine taş tırnak işareti arasında yazma. Avtomobil olsun. Avtomobil bir olsun zaman bu seferde. Ve taş tırnak işareti arasında ne olsun? Mesela Opel olsun. Fark etmez. Yine de gördüğünüz gibi tek tırnak arasında yazdık. Ve deyelim ki, bəs tırnak işaretinden istifadə etmeden de rəqəmləri əsməli orada yaza bilərik. Veya hatta ki, PHP'de diğer funksiyaları var ki, onları da dəyişkənimizə verdiğimiz zaman tırnak işaretini istifadə etmeyeceğiz. Mesela deyelim ki, ədəd olsun, beraber bir, 15 verdik. Burada rəqəm yazdığımız zaman dırnaq işarətindən istifadə etməməliyik. İndi gələcək dərsimizdə, bundan sonraki dərslər herhalde dəyişkənlərdəki məlumat növlərini öyrənəcəyik. Taşıdığı yanı dəyərin məlumat növünü öyrənəcəyik. Burada əgər biz yəni rəqəmlərimizi dırnaq işarəsi arasında yazdığımız zaman PHP-də string növünə daxil olacaq. Yəni onu indidən maşınınızı qarışdırmayın. Yəni gələcək dərsdə onu da deyəcək. Və bir şey də sizin xatırladım. Tutaq ki, dəyişkənlər də C-dilik programlama dilində olduğu kimi, yəni hərflərin böyük və kiçikliyinə həssasdır. Yəni necə? Məsələn, tutaq ki, bura yazdığımız zaman nə olsun? Məsələn, Fərid yazın bura. Və bərabər bir tutaq ki, buna verək. Adım yazaq buna. Və Fərid, bu zaman Fəridin yanı F-ni böyük hərflə yazdığımızda A adım diye, admin diye. Bu ne ya? Admin yok. Adım diye tutaq ki bunu yazalım. Və gəlin bunu bir yoxlayalım. Bu zaman yani evvela echo dolar Fərid yazalım. Bu zaman PHP'de eğer bunu çalıştırdığımızda ilk değerimizi ekrana yazacak. Çünkü bu değişken ile bu değişken arasında bir fark var. Yani bunlar her biri ayrı ayrı değişkenlerdir. Hiç bunu yoklamayalım. Yani sonra yoklayalım. Bunu da dedikten sonra değişkenlerin düzgün yazılışını ve sert yazılışını ne dedik? Yani size onu da kısaca deyin. Yine de tekrar edelim. Yani evvela değişkenimizin dediğim hususi simvolları yani herhangi simvolları istifade etmek olmaz. Bu sert yazılışa dahil olur. Yani mesela nida dediğimizde veya kutluya değerli serbestler böyle xüsusi işarələrdən yaza bilməli. Və yaxud da ki Azərbaycan dilindəki olan o xüsusi hərflər ki, bizim öz müzayət hərflər ki, yəni şeysi, şeysi. Yəni bunu da dəyişkəndə istifadə etməməliyik. Yenə də bu dəyişkən sayılmayacaq. Və yaxud da ki PHP-də yəni xüsusi mənbəyə gələn məsələn dolar
Dili dəyişmişəm. Tamam. Məsələn, dolar zis dediyimizdə, yəni bu dəyişkən PHP-də xüsusi bir məna verir. Bu PHP-də yalantı dəyişkən adlandırılır. Yəni bunu durub da dəyişkən kimi istifadə edə bilmərik və s. Yəni PHP-də əsas bunlardır. Diğer ikisini de PHP-də dəyişkən adlandırdığımız zaman əvvəldə rəqəmdən istifadə edə bilmərik. Yenə də bu səhv yazılış sayılacaqdır. Ben PHP'nin düzgün yazılışları bunlardır. Əvvəla, məsələn, hər hansı bir hərfdən ibarət olmalıdır. Yəni, əvvəlində, məsələn, FK kimi və yaxud da ki, altdan xəyir işarəsi, daha sonra rəqəm yaza bilərik. Və yaxud da yəni, altdan xətt işarəsi, hər hansı bir hərf yaza bilərik. Və yaxud da altdan xətti PHP dəyişkəni adlandırılarsa istənilən yerində istifadə edə bilərik. Ancaq yenə də burada nöqtədir və yaxud digər işarələrdə istifadə etmək olmaz. O yazıcı yazılış sayılmır. Gəlin bir sonrasında PHP-də dəyişkənlərin adlandırarkən Jamir, Pascal və yaxud da ki Herodot yazılışından istifadə edirik. Əvvəla Jamir yazılış növünü sizə göstərim. Dəyişkənimizi zamir yazılış növü ilə adlandırdığımız necə olur? Əgər dəyişkənin adı birdən daha çox sözlə ifadə olunursa, bu zaman ilk sözümüz, yəni məsələn ad soyad deyək, məsələn bir dəyişkənimiz oldu, gəlin bunu zamir adlandıraq. Bu zaman ilk söz, yəni ad kiçik hərflərlə yazılacaq. Buradakı soyad sözü isə ilk hərfi ilk simvolu ilk hərfi böyük hərflə yazılacaq. Yəni bu Camil yazılış növünə aiddir. Bir diğer isə Pascal'dır. Pascal'dır necədir? Yenə dəyişkənimizin adı birdən daha çox söz ifadə istifadə olunursa, bu zaman da yenə ad soyaddan gedək. Bu zaman hər bir sözün baş hərflərini, yəni ilk hərflərini böyük hərflə yazır. Yəni ad, soyad deyə yazırıq. Və bu isə Pascal növünə daxil olur. Herodot yazılış növünüdür. Herodot yazılış növü isə necə olacaq? Onu deyin. Tutaq ki, məsələn, echo. Burada 3 kiçik işarəsi istifadə olunur. Daha sonra istifadə edəcəyimiz hər hansı bir dəyişkənin adı, yəni məsələn, nə olsun, yazdır olsun. Və daha sonra altdan yazdığımız ilə hər hansı dəyərdir. Məsələn, mən salam dünya yazıram. Və daha sonra isə yenə də burada yazdır yazırıq və nöqtəli vergüldən istifadə edilir. Bu isə Herodot yazılış növləridir. Herodot yazılış növlə istifadə edirsən bir şey yaddan çıxarmayın. Əvvəla ilk istifadə etdiyiniz buradakı bu yazdır dəyişkəni ki var və bunu bundan sonra hər hansı bir şeydən yəni istifadə etməməli. Yəni durub da bura hər hansı bir şey yazdığımız zaman gördüyünüz gibi bu artıq dəyişkən alanından çıxarılır. Yəni onun üçün de hər zaman hətta boşluq qoyduğumuzda da görürsünüz səhv verir. Yəni bunun üçün hər zaman da burada yazdığımızda bunu, yəni dəyişkənimizin adını sağ tərəfində heç bir söz və yaxud boşluq hər hansı bir şey istifadə olunmamalıdır. Və yine burada da sonda bitişinde de karşısında yani sol tarafında heç bir boşluk harf veyahut da diğer bir işaretlerden istifade etmiyor olmaz. Əks təqdirdə yine bu bize səhv verildi. Herodot yazılış növünü de dedikten sonra gələk dəyişkənlərin ekrana yazdırılmasına.
Dəyişkənlərimizi yeni ekrana yazdırdığımız zaman print və yaxud da ki, echo funksiyalarından istifadə olunur. Məsələn, echo ilə ekrana yazdıraq. Sadəcə ekrana yazdıraq. Echo buradan sərif deyilir. Və echo sərif deyib ekrana yazdıraq. Yəni, lokalısı daxil olaq. Lokal hasta buradan teste dahil olun. Test PHP'ye burada dahil olun. Gördüğünüz gibi ekrana adin sözünü yazdı. Dəyişkənimizin taşıdığı adin değerini ekrana yazdı. Gel bunu buradan sileyim. Yani bu hata verilmesin. Bir de bakalım. Ve ekrana adin yazdı. Yenə də dəyişkənləri ekrana yazdırarkən echo və yaxud da print funksiyasından istifadə edərək yaza bilərsiniz. Dəyişkənləri dırnaq işarələri arasında da yaza bilərsiniz və yaxud da ki dırnaq işarəsi istifadə etmədən də yaza bilərsiniz. Məsələn bunu yoxlayın. Deyək ki echo dırnaq işarəsi arasında gəlin ədədi ekrana yazdıraq. Və bir deyiri ataq buna. Və qapalı. Və ekrana 15 yazısını da yeni yazdırmış olduq. Bugünlük dersimiz de bu kadar. Sağ olun.